Gəncədə 2021-ci ilin dekabrında Lukoil yanacaq dondurma məntəqəsində baş verən bıçaqlanma hadisəsi ilə bağlı məhkəmə prosesi başa çatıb. Məhkəmənin hökmü ilə təqsirləndirilən Nigar Qafarovaya 3 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilib. Onun cəzası 3 il sınaq müddəti təyin edilməklə şərti hesab edilib. Hadisənin baş verməsinə gəlincə Nigar Gəncədə yerləşən Lukoil'da xadimə işləyib. O hadisədən bir müddət əvvəl həyat yoldaşından ayrılıb və övladının biri onunla qalıb. Məhkəmədə təqsirləndirilən şəxs qismində dindirilən Nigar Qafarova ifadəsində bildirib ki, işdən evə və azyaşlı uşağını bağçadan iş yerinə gətirən zaman çox vaxt Gəncə Daşkəsən avtomobil yolunun kənarına çıxaraq təsadüfən həmin istiqamətə gedən tanımadığı avtomobilləri əl edib, həmin avtomobillərdən saxlayan olanda maşına minib uşağını bağçadan götürüb yaşadığı evə gedib. 2021-ci ilin dekabrın 4-də işə getmək üçün Mercedes markalı avtomobilə əl edərək onu iş yerinə aparmasını xahiş edib. Yolda özünü hərbiçi kimi təqdim edən Vüsal Məmmədov qadına nömrəsini verərək hər gün bu yolu gedib gəldiyini bildirib və lazım olsa onu apara biləcəyini deyib. Vüsal bu zaman Nigara bacı deyə müraciət edib. Ancaq günorta saatlarında Vüsal Nigara zəng edərək ona əxlaqsız təkliflər edib və onu otelə çağırıb. Vüsal evli olsa da özünü boşanmış kimi təqdim edib. Vüsalın ona əxlaqsız təkliflər etməyindən təsirlənən qadın ondan qisas almaq niyyətinə düşüb. Vüsalın otelə getməklə bağlı təklifinə hə deyən Nigar onu orada bıçaqlamağı düşünüb. Bunun üçün Nigar evdən bıçaq götürərək çantasına qoyub və Vüsalı görüşə çağırıb. Bu zaman Nigar fikrini dəyişərək ona əxlaqsız təklif edən şəxsi Lukoil yanacaq doldurma məntəqəsində bıçaqlamaq qərarına gəlib. O, bu səbəbdən uşağın sənədlərinin iş yerində qaldığını deyib. Lukoilə çatan zaman Nigar əvvəlcə Vüsalın sağ bədən nahiyəsindən 2, daha sonra isə sağ bud nahiyəsindən 4-5 bıçaq zərbəsi vurub. Bu zaman Vüsal maşından düşərək qaçıb. Nigar isə əsəbinin maşına zərər vurmaqla soyutmağa çalışıb. Nigar hadisədən sonra oğlunu bağçaya qoyub, daha sonra iş yerinə gələrək təmizlik işləri aparıb. Bundan sonra Gəncə şəhər Nizami rayon polis bölməsinə gedərək tanımadığı bir nəfər şəxsi ona əxlaqsız təkliflər etdiyi üçün bıçaqla vurduğunu bildirib. Qeyd edək ki, İnsaylı hərbi hospitalda stomatoloq vəzifəsində işləyən Vüsal Məmmədov məhkəmədə Nigarın iddialarını yalanlayıb.